Dağlıq Şirvan Regional Təhsil İdarəsinin Ağsu rayon şöbəsində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı grant müsabiqəsi çərçivəsində icra olunan Sağlam Qidalan, Sağlam Ol adlı layihənin təqdimat mərasimi keçirilib. Sağlam Qidalan, Sağlam Ol adlı layihə çərçivəsində təşkil olunmuş tədbirdə Dağlıq Şirvan Regional Təhsil İdarəsinin əməkdaşları, Ağsu rayon icra hakimiyyəti əməkdaşları, layihə rəhbəri, Vahiyyə üzrə ekspert, təlimçi və təhsil ictimaiyyəti nümayəndələri iştirak ediblər. Vahiyyə rəhbəri Ağsu rayon Kəndoba kənd tam orta məktəbinin biologiya müəllimi vahiyyənin məqsədi və vahiyyə çərçivəsində həyata keçirilən işlər barədə ətraflı məlumat verib. Qeyd edib ki, vahiyyənin həyata keçirilməsində məqsəd məktəblilər arasında sağlam qidalanmanın təşviqi, qida təhlükəsizliyi anlayışının təbliğ edilməsi və şagirdlərə təhlükəsiz qidalanma vərdişlərinin aşılanmasıdır. O həmçinin vahiyyə çərçivəsində tematik seminarların və mənim sağlam sinifim adlı essay müsabiqəsi keçiriləcəyini vurğulayıb. Bildirilib ki, düzgün qidalanma ilə yanaşı, insanlar həmçinin sağlam qidalardan istifadə etməli və bu yöndə bilgiyə sahib olmalıdır. Sağlam qidalanmanın insan həyatına təsir etdiyini diqqətə çatdırıb. Bu layihəni həyata keçirməkdə əsas məqsədimiz məktəblilər arasında sağlam qidalanmanın təşviqi, təhlükəsiz qidanın təbliği və şagirdlər arasında normal qidalanma, yəni sağlam qidalanmanın təbliği məsələsi qarşıya qoyulmuşdur. Elgiz Oğuz, Rafiq Həsənov xanım, Mircəfərli, Dünya TV.